Ukraynada bir dram yaşanır, əziz tamaşaçılarımız. O dramın ən əsas müsəbbəblərindən biri Azərbaycanlara baxanda, Azərbaycanlar baxımından Elmira Axundov adır. Güya bu adam Ukraynada səfirdir. Azərbaycan Respublikasının Ukraynadakı fövqəladə və səlahiyyətli səfiri Elmira Axundovun Kiyevi tərk etməsi ilə bağlı xəbərlər yayılıb. Səfirin görünməməsi Müharibə başlayandan indiyə kimi cəmi 2 dəfə açıqlama verməsi, vəzifəsinin nöqtəsindən gələ bilməməsi sosial şəbəkələrdə ciddi müzakirə olunur. Baku Post Azın məlumatına görə, Ermira Axundova fevralın 27-sində Moldova səfərlətində olub. Xanım səfərin həmin gün Ukrayna ərazisini tərk etməsi iddia olunur. Bizə Tural demişdi, Mahə İsmayilovun oğlu demişdi ki, ular deyəsən heç Kiyevdə yoxdur. Deməli xəbər düz imiş. Omunki evdə olduğu müddətdə də soydaşlarımıza heç bir köməkliyik göstərməməsi Ukrayna səfirliyimizin işini, diaspor üzrə Dövlət Komitəsinin və bir sıra diaspor xeyrinin eyni zamanda ölkəmizin Moldovadakı səfirliyinin gördüyü qeyd olunur. İttihamlarda nəinki adi vətəndaşlarımızın, hətta Ukraynada fəaliyyət göstərən jurnalistlərimizin də problemləri ilə maraqlanmadığı yer alıb. Dünən Ukraynadan qayıdan Haqqın Az saytının rəhbəri Eynurla Fətullayev də bu məsələyə işarə qıran status yazdı. Bu gün həm Ukraynada, həm Rumuniyada, həm də Moldovada Azərbaycanların problemlərini bir şəxs həll edir. Qursi Osmanov. Bütün səfirlərimizə belə vətənpərvərlik və kişilik arzu edirəm. Yeri gəlmiş ki, Rumuniyadakı səfrimizin adını da bilmirəm. Yəni bütün bu qədər işlərin içində Kiyevdəki səfir yoxdur. Baxın, Qursi Osmanovun qucağında uşaq şəkli var. Nə götürə bilirsizmı? <laughs> deməli, qoy mən bunun, eee, çapdıra bilərdim. Deməli, çapdıra biləriksə, mən dərhal göndərdim artıq. Göndərdim artıq. Nəysə, deməli, əziz tamaşaçılar, bu informasiyanı göndərməyə çalışırdım, çalışıram. Amak ucüsü Osmanovun da qucağında uşaq şəkli var. Az TV-nin Ukrayna bürosunun keçmiş əməkdaşı, tanınmış jurnalist Məvsüm Aslanov da hazırladığı reportajda Ukrayna səfirliyinin fəaliyyətinin ifric olduğuna diqqət çəkib və qeyd edib ki, səfirlik əməkdaşlarının bir qismi Ukraynadan qaçıb. Azərbaycanın Ukraynadakı səfirliyinin bir qismi əməkdaşları artıq Ukraynada yoxdur. Ə bunların boynu yerə gelsin. Ə bunların boynu sıxsın. Əsən xarici işlər nazirli isə, nə təri səfirlik idarə eləyirsə. A Ukraynada ruslar başından o dəli insanlar, adamlar yerindən qaçmır. Əsən səfirlikinin nümayəndəsi niyə oradan qaçır? Qardaş, bu səfirlikinin nümayəndəsi əməkdaşları başda Elmir Axundov olmaqla hər də Azərbaycanlı var, onların yanına getməlidir. Elə bombanın altında getməli. Bular niyə qaçıb, dəli olublar? Bunlara qarşı savaş elanı olunub. Bular bir millət ki, diplomatdılar. Bular bir millət ki, diplomatik toxunulmazlıqları var. Deməli, məsələyə aydınlıq gətirmək üçün Bakı Postunun əməkdaşı Xarici İşlər Nazirliyi ilə əlaqə saxlayıb. Nazirliyin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva Elmira Axundovun ki, evdə olub-olmaması ilə bağlı suala bir cümlə ilə cavab verir. Ukrayna ilə xəsafəliyimiz fəaliyyətini davam etdirir. Bu birisi hasil Heydullah Əliyev adır. 4 milyon yarım dollara Miami-dən bu Elmar Mamayev Əliyev oğlanlarına villalar almışdı, evlər almışdı. Bu qızdan soruşdular mətbuat, dedi ki, o nazirin şəxsi işidir. İndi bu necə? Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəridir. Mən onu anlamıram. Bu adamın nə jurnalistdə, nə də siyasətdən xəbəri yoxdur. Heç beynəlxalq siyasətdən də xəbəri yoxdur, heç diplomatik qaydalardan. 4 milyon 500 min manatlıq bir lalımana, ev alımına. Bu adam o cənab nazirin şəxsi işidir deyilsə və yerində qalırsa, Xarici İşlər Nazirliyi elə bu gündə. Elə bu gündə də, hətta yaxşı ki bu gündə. Leyla Abdullahiyevası elə, Ceyhun Məmmədov da belə. Nə istəyəcək bu nazirlik? <coughs> Ukrayndakı səfirlikimiz fəaliyyətini davam etdirir. Hanıbə qarda ölüblər, harda qalıblar bura. Azərbaycanın Ukrayndakı səfirliyinə cavab almaq çəkdiyi isə baş tutmaydı. Əlavədəki Hüquqşünas Aslan İsmayılov da Elmir Axundovun harada olması ilə bağlı paylaşım edib. Həmin paylaşıma rəy yazan istifadəçilər səfirin fəaliyyətini sərt tənqid ediblər. Deməli, bu səfirlik artıq olmamalıdı da, belədir. Bu işləməməliydi da. Bunu gətirmək lazımdı da, bunu geri çağırmaq lazımdı da. Hələ məlumata görə yeni müsobatın yazdığına görə 200-300 manata araiş satılmışdı. Ki başımızdan raket tökülür. Biz elə raket bombaları altında, raket atəşlər altında biz işləyirik. Ona görə də biz araişi 200-300 dollara satırıq. Ə e, bunu gətirmək lazımdı. Buna məsuliyyətə cəlb edilmək lazımdı. Bu orda gedib oğlunun o həbi baxın doğunu 80-80 burada boşlandığı pulları yığır deyirsən Azərbaycan vətəndaşlarına. Elmir Axundovanın ümumiyyətlə Ukraynla nə işi var? Nə işi var? Orta səviyyəli, orta səviyyədən aşağı bir yazıçıdır desən, gəlsin onun xatirələrini, memarların adını yazsın. Nə işi var onun? Kiyevdəki, onun təbəti çilində olan adamların da qaçıb ora bura dağılışdığı söylenir.